Təkcə paytaxtda deyil, Azərbaycanın bir neçə rayonunda sürüşmə əraziləri aktivləşib. Aktiv sürüşmə zonası kimi Bayıl ərazisi daha çox nəzərə çarpır. Son 10 ildə 4 dəfə bu ərazidə sürüşmə baş verib. Bayıl qəsəbəsindəki Bayıl yamacı ilk dəfə 2000-ci ildə sürüşmüşdü. O vaxtdan bəri həmin ərazi daim nəzarətdə olub. Ərazidə bir daha belə halın baş verməməsi üçün oradakı evlərin köçürülməsinə qərar verilmişdi və bu proses 2003-cü ilədək davam etmişdi. Bu il ərazidə yenidən sürüşmə aktivləşdi. 98 ailə evlərindən köçürüldü. Təkcə Bayıl deyil, Zığda da sürüşmə sahəsində təbii və texnogen amillərin təsirindən nisbi aktivlik müşahidə olunur. Günəşli yaylası çökmə oturma sahəsində aktivlik müşahidə edilməsə də, ərazidə geoloji proseslərin aktivləşməsi istiqamətində gərginlik qalmaqdadır. Masazır sürüşmə sahəsində, Masazır qəsəbəsi Zəli Gölü adlanan ərazidə və Nübar qəsəbəsində də sürüşmə çökmə sahəsində aktivlik baş verib. Hər vaxtınız xeyir, Real Televiziyasının izləyiciləri. Studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin Geoloji Planlama Ekspedisiyasının rəisi Əziz Qaralovdur. Xoş gördük, Əziz müəllim. Xoş gördük, xoş gününüz olsun. Əziz müəllim, hansı ərazilərdə sürüşmə aktivləşib? Bizdə ekspedisiyanın əməkdaşları tərəfindən hər bir ay üçün ayın sonuna bulletin hazırlanır. Yəni, Respublika ərazisində həmin bir ay müddətində baş vermiş, baş verəcək təhlükəli ərazilər, bütün bu ekstagen proseslər haqda məlumat hazırlanır bulletin şəklində və 11 müvafiq strukturlara paylanılır. Aprel ayı ərzində bizdə baş vermiş ölkə ərazisində ekstagen proseslərin bulletini hazırlanıb, hal-hazırda, indi mən gördüm ki, mənim önümdədir və müvafiq orqanlara paylanıb da. Nələr baş veribdir? Əgər Abşeron yarımadasını götürsək, Bayıl sürüşmə sahəsini bilirsiniz, bu son günlərdə, aylarda baş vermişdi. Hal-hazırda bizim orada işlərimiz davam etdirilir. Gərgin vəziyyət hal-hazırda orada var. Yəni, bu davam edə bilər. Ancaq bizim apardığımız araşdırmalar, yəni həm reperlərdə etdiyimiz müşahidələr, mayaklarda heç bir dəyişiklik yoxdur. Və çox güman ki, biz iyul ayında ora haqqında müfəssəl hesabatı Nazirlər Kabinəsinə təqdim edəcəyik və orada təkliflərimiz olacaqdır bizim. Hansı təkliflər, nə işlər görmək olar, yəni əhalinin köçürülməsi ilə əlaqədar və digər məsələlər öz əksini orada tapacaqdır. Abşeron yarımadasında hal-hazırda zığ sürüşmə sahəsində, ora həmin ərazi qədim sürüşmə sahəsidir, aktivlik müşahidə olunur. Ondan əlavə bu günlərdə bizə Suraxanı rayon icra hakimiyyətinə məktubla müraciət olundu. Günəşli yaylası döngə bir deyilən ərazi var. Həmin ərazidə Qaraçuxur qəsəbəsindən başlayaraq Qaraçuxur, Zığ və Qum adası istiqamətində tektonik qırılma xətti keçir. Ora biz ilin əvvəlində də baxış keçirmişdik, mənim özümün iştirakımla. Çat boyu, yəni tektonik qırılma boyu evlərin əksəriyyətində deformasiyalar, çatlar, oturmalar, elə yerlər var, hətta bir metrə qədər bünövrə oturubdur evlərdə, xət boyu. Orada şərq istiqamətində sərt yamaçdır və proses də həmin istiqamətə gedir. Baxmıraq ki, layların istiqaməti, yatım istiqamətləri cənubi qərbədir. Və orada hal-hazır stabil vəziyyət olmasına baxmayaraq, gərginlik gözlənilir. Orada, yəni prosesdə gərginlik ola bilər. Ondan əlavə, Abşeron yarımadasında Zəli Gölü deyilən ərazi var Masazır qəsəbəsində. Həmin ərazidə aktivlik bugün də müşahidə olunur. Hökməlidə at yolu deyilən ərazidə Nübar qəsəbəsi, yeni salınmış qəsəbədir. Orada bir çox evlərdə yenə də həmin oturmalar, çökmələr baş verdi və tektonik belə deyək, proseslər gedir. Burada əsasən onun səbəbi nə idi? Həmin ərazidə Hökməli Bozdağ Palçıq vulkanı var, həmin ərazidə. Palçıq vulkanı ərazisində də evlərin məskunlaşmaq düzgün deyil. Yəni, vulkan məhsullarının üzərində hər hansı bir tikinti aparılırsa da, yamaç kəsilirsə də sonra onun fəsadları olur. Və bugün onların fəsadları görünür və orada aktivlik bugün də müşahidə olunur. Bundan əlavə bizim Abşeron ərazisində su basmalar, Məşdağada Savalan yaşayış masifindədir, Zabrat Məhəmmədi gölündə, Daş şərxanası deyilən ərazi var, yəni Məşdağ ərazisində, həmin orada, Şuşa şəhərciyində, Qala qəsəbəsində, Binəqədi bir yaşayış sahəsində və orada Məlik Aslanov küçəsi var. Həmin ərazidə su basmaların son ay ərzində atmosfer çökündlərinin çox olması ilə əlaqədar olaraq aktivlik orada da qeyd olunur. Bundan regionları əgər götürsək, bizim ən çox hansı ki tektonik ekstagen proseslərə məruz qalır, Şamaxı İsmaili bölgəsidir, bir də Cənub bölgəmiz.
Şamaxı İsmailı'da Bakı-Şamaxı yolunun 106-111. Kilometrliyində lokal tipli sürüşmə, axıntı tipli yenə də sürüşmələr baş vermişdir. Orada hər zaman, hər ay demək olar ki, həmin ərazidə bunlar baş verir. Bakı-Ağsu yolunun 132-156. Kilometrliyində bilirsiniz ki, orada aşırım boyu çox sayda yaşa obyektləri var. Burada kanalizasiya sistemi yoxdur. Və bütün sular axıdılır elə olduqları yerdə. Bu da ki, sürüşməyə belə deyək, təkan verən amillərdən biridir. Orada da yenə yeni uçqun prosesləri, töküntü prosesləri baş veribdir. Muğanlı İsmaili yolunun müvafiq kilometrləri var orada. İkinci kilometrdən başlayaraq, harca 22. kilometrə qədər zaman zaman həmişə orada sürüşmələr baş verir. Yolun istiqamətini dəyişirlər, yenə də onu baş verir. Yenə həmin ay ərzində orada da sürüşmələrin dinamikasında biz aktivlik müşahidə etdik. 94 məntəqə haqqında Respublikadan söhbət gedir. Məlumat burada öz əksini tapıbdır. Hansında aktivlik var, hansında aktivlik yoxdur. Vəziyyət, bugünə olan vəziyyət necədir? Bu haqda buletin çap olunub və müvafiq strukturlara paylanıbdır. Ən təhlükəli zona hansıdır? Ən aktiv faza olan nöqtələr hansıdır? Bizim ekspedisiya tərəfindən Abşeron yarımadasının ayrı və Respublikanın Atlas xəritəsi çap olunubdur. Sürüşməyə meyilli ərazilər haqda. Həmin Atlasda bütün sürüşmə sahələri mövcud olan, bugünə mövcud olan sürüşmə sahələrinin konturları və coğrafi koordinatları orada göstərilir. Bütün kəndlərdir, yollarımızdır, şəhərin özüdür, hamısı var. Və onlar müvafiq strukturlarda, icra strukturlarında var. O nəyə görədir? Sabahsı günü vətəndaş müraciət edir, təsərrüfat istiqamətləmi və yaxud da ki, ev, yaşayış evmi tikir və yaxud da ki, devlət əhmiyyətli infrastruktura yol mu çəkilir, boru xətti mi çəkilir. Həmin orada göstərilib bu. Ona görə göstərilib ki, həmin işləri görərkən hökmən Ekologiya Təbii Sərvətlər Nazirliyinin və Fövqəladə Hallar Nazirliyinin müvafiq arayışı olmalıdır ki, o işləri görərkən, layihələndirilərkən bunlar nəzərə alınsın. Yəni xüsusi layihə tutulur. Orada istifadə olunacaq deyək materiallardır, onun bünövrəsidir, bərkəci işlərdir, o layihəyə əsasən görülür. Bunlar müvafiq strukturlarda var. Yəni vətəndaşlar da maraqlanıb ala bilərlər. Əziz müəllim, sürüşmənin aktivləşməsi səbəbi kimi nələri göstərə bilərsiniz? Siz məsələn sadaladınız ki, sizdə bunlar var, yəni bu insanlar müraciət edə bilərlər hansı bir infrastruktur qurulanda və yaxud da ki, fərdi yaşayış evi tikiləndə. Amma sonrakı araşdırmalar da göstərdi ki, yəni həmin lazım olmayan ərazilərdə evlər də tikilib, infrastruktur da qurulub. Keçən əsrin əvvəlində bizdə statistik məlumatlar var. Ölkəmiz üzrə 23 məntəqədə sürüşmə müşahidə olunubdur. Hal-hazırda müşahidə olunan sürüşmə ocaqları 400-dən çoxdur. 400-dən. Niyə bunlar çoxdur? Və bütün dünyada əsasən sürüşmə səbəb olan amillərin 80%-i insan amili, antropogen amillər. İnsanın təbiətə müdaxiləsi. Yəni təbiətə də müdaxilə mədəni olmalıdır. İstədiyimiz kimi yamacı kəsirik, onun evi tikirik, sabah suyunu da bu əziyyəti çəkəndə təbii ki, vətəndaş da əziyyət çəkir və ölkəmiz bunun müəyyən işlər görmək üçün ölkədə əziyyət çəkir. Ona görə tikməmişdən öncə onu hansı yerlər verildikdə həmin arayışları almaq lazım ki, sabahsı günü vətəndaş ziyana düşməsin, ölkə ziyana düşməsin. Əsasən bunların hamısı insan amilidir. Yamaç dik kəsir, mən sizə bayaq dedim, Nübar qəsəbəsi. Ora dik yamaçdır. Harası maillik 40 dərəcə, 45 dərəcə. O vertikal yamaç kəsilibdir. Yəni bu biraz da sürətləndirir, intensivliyi artırır sürüşmənin. Və orada kanalizasiya sistemi yoxdur, axıdılan sular da hamısı həyətdə axıdılır. Və torpaq doyduqdan sonra suxurların arasındakı müvazinət itir, ilişmə qüvvəsi. Və yamaç boyu, meyillik varsa da əgər, yamaç boyu təbii ki, öz istiqamətini dəyişir. Bizdə də Abşeronda bildiyiniz kimi əsasən bu gillər çoxdur, süzülmə prosesi zəif gedir, demək olar ki, getmir. Yəni torpaq doyur, ağırlaşır, qravitasiya nəticəsində yamaç boyu öz yerini dəyişir. İnsan amili ən çox. İkinci amil? Təbii amillər, bunlar məlumdur ki, atmosfer yağıntılarıdır, tektonik proseslərdir, geoloji proseslərdir bunlar. Məsələ, deyək ki, bizim, mən Masallı rayonunda Züvanc kəndi var. Orada biz baxış keçirdik. Şamaxıda Dədə Günəş var. Orada tektonik atılmalar var. Yəni kütlə Anasxurdan zamanında tektonik proseslər nəticəsində qopalaq ayrılıb terraslar əmələ gəlib. Və çatlar boyunca, tektonik çatlar boyunca sular çıxır. Çatvarca çıxır. Bu da təbii olaraq sular bunu isladır. Torpaq isladır. Və burada sürüşmə prosesləri baş verir. Bakıda ən təhlükəli sürüşmə zonası haradır? İndi bu dəqiqə hal-hazırda. Hal-hazırda Zığdır. Sürüşmə sahəsidir.
Orada harca da belə də onları qeydiyyatına da götürmüşlər. 150-ə yaxın ev. Hətta orada yer də ayrılıbdır ki, onları Höfstan tərəfdə digər evə köçürülsünlər. O yamaç tamamilə yüklənibdir. Tamamilə yüklənibdir. İndi mən burada sizə dedim, hansı ki tektonik qırılmanın üzərində qara çuxur, günəşli, zıx, qumada istiqamətdə gedən onun üzərində evlər var. Onların əksəriyyəti deformasiya uğrayıb və çatlayıbdır əksəriyyəti. Bunlar nə vaxtsa da o proses davam edəcəkdir. Sonra Zəli gölü dediyimiz ərazi masazırda, orada da 8 ev tam yararsız vəziyyətə düşmüşdü. Nübar qəsəbəsi, orada vəziyyət ürək açan deyil, proses yenə də davam edir. Bu ərazilər təhlükəli, qorxulu ərazilərdir. Təbii ki, əzmənim, insan həyatı üçün də təhlükəlidir və insanlar o evlərdə hal-hazırda indiyə qədər yaşayırlar. Və onların köçürülməsi üçün konkret hansı işlər görülüb? Yəni, bəlkə siz rəy vermişsiniz, harasa ki, bunlar köçürülməlidir təcil olaraq? Bizim bayili götürək, bayildə gedən prosesləri. Burada biz noyabr ayından buranı başladıq izləməyə, nəzarətə götürmək. Onda çatdılar harasa 5 santı, 10 santı. Bu, niyə sual oluna bilər ki, siz bayildə gedib oranı o ağaçların kolunun arasında necə ayrıd elədiniz? Bildiyiniz kimi 2000-ci il mart ayının 7-sində bayılda çökmə, oturma prosesi baş verirdi. Haradasa da aypara şəkildə 37 metr dərinliyə oturdu. 450 metr uzunluğunda böyük bir blok və Neftçilər prospektində asfalt örtüyü 100 metrdən artıq bir məsafədə qabarma əmələ gəldi. Həmin devirdə biz orada geoloji planlama işləri bizə verildi, bizim tərəfimizdən aparıldı. Bugün bayılda baş verən sürüşmə ərazisi həmin vaxtı bizim tərəfimizdən təhlükəli ərazi kimi kontrollaşdırıldı və koordinatlarla bir yerdə bunları biz Nazirlər Kabinetinə təqdim etdik. Orada 56 nömrəli qərar var, bu göstərilir orada. Bugün orada baş verən proseslər bizim o vaxt proqnoz etdiyimiz konturların daxilindədir. Və noyabr ayında biz mütəmadi olaraq sürüşmə meyilli ərazilərdə monitorinqlər aparırıq. Bu işləri gördükdən sonra müvafiq orqanlara xəbər verdik ki, bu artıq proses başlayıb. Və nə vaxtsa şükürlər olsun nəyə bir 6 ev bildiyiniz kimi tamamilə yararsız vəziyyətə düşdü. 6 evdə 40 nəfər sakin yaşayırdı. Onların birinin də belə deyək burnu qanamadı. O yəni geoloqların deməyidir və dövlətimiz vaxtında tədbir gördü, insanları oradan köçürtdü. Bəzən narazılıq edirlər, başqa şeylər deyirlər, amma elə deyil. Bir nəfərin burnu qanamama, yəni böyük şeydir. Ölkənin operativ bu işlərə müdaxilə eləməsi. Ərazilərdə sürüşmənin aktivləşməsini, intensivləşdiyini siz necə müəyyənləşdirirsiniz? Geoloji strukturdan, geoloji litologiyasından, tektonikasından, surların su doyma qabiliyyətinin aslı olaraq əvvəlcə onun planalma işləri aparılır. Həmçinin ki, o planalma işləri nə deməkdir? Anatomiyası hazırlanır oranın. O, həmin işləri bizim ekspedisiya yerinə yetirir. Bütün növ miqyaslı geoloji xəritələr bizim tərəfimizdən hazırlanır. Və orada bütün strukturlar, layların yatmasıdır, tərkibidir, eksogen proseslərin baş verə biləcəyi ərazilər də hamısı müfəssəl olaraq orada göstərilir. Və bunlar da baş verdikcə bizim mütəxəssislər tərəfindən orada mayaklar qurulur, reperlər qurulur, müəyyən hidrogeoloji mühəndisi işlər aparılır. Bunun nəticəsində əvvəlcədən bunları belə də proqnoz edə bilirik. Tamaşaçıların diqqətinə də bir vacib məsələni çatdırım ki, Bayıl sürüşmə zonasında geoloji tədqiqat işlərinə start verilib. Orada geoloji ekspedisiya işləri hansı sahələrdə gedir? Təkcə qazıntı deyil, bildiyimə görə müxtəlif istiqamətlərdə tədqiqat işlərinə başlanıb. Həmin ərazidə bizə geoloji tapşırıq verilibdir. Geoloji tapşırıqda məsələlər qoyulubdur, hansı biz işləri görməliyik. Orada geofiziki üsulları müşahidə ilə, orada həm elektrik kəşfiyyatı, eyni zamanda seismik kəşfiyyatı işləri bizim tərəfimizdən aparıldı. Mayaklar demək olar ki, hər həftə onlar dəyişirilir. Reperlər qurulubdur. Reperlərdə topografik ölçmələr aparılır. Üfüqi hərəkət varsa da o millimetri də qeyd etmək orada mümkün olur. Bunlar mütəmadi olaraq görülür və hər 10 gündən bir arayış şəklində Nazirlər Kabinəsinə bunlar təqdim olunur. Buruq qazma işləri hal-hazırda aparılır. Orada da məqsəd, orada çıxan nümunələr verilir laboratoriyaya. Laboratoriyada onların litologiyası, sərtliyidir, nəmliyidir, müxtəlif fiziki xüsusiyyətləri öyrənilir. Kəsilişlər gələcəkdə, yəni hesabat yazılarkən, bu nə qədər ərazini əhatə edə bilər? Sürüşmə müstəvisi hansı dərinlikdə baş verir və qabaqlayıcı hansı tədbirlər gələcəkdə digər qurumlar görəcəklər. Onun haqqında bizim təkliflər əsasında bu işlər görüləcək. Bu işləri də biz
iyul ayında hesabat şəklində artıq, hansı ki elmi texniki şurada müdafiə olunacaqdır, təqdim edəcəyik. Ancaq aralıq hesabatı biz vermişik. Aralıq hesabatı mart ayında Nazirlər Kabinetində ilkin variantda vermişik. Siz ərazilərdə kompleks araşdırmaları neçə müddətdən bir aparırsınız? Sürüşməyə meyilli ərazilərdə, belə deyək, bulletində 94 məntiqə haqqında burada məlumat var. Bu, bulletində gedəndir. Bundan əlavə, bəlkə də ay ərzində 200-ə yaxın qaynar xətlə müraciət olunur. Bunların hər bir sürüşmənin üzərində bir nəfər durub gözləmək, təbii ki, olmaz. Hər ay bunların hamısında, bir sürüşmə meyilli abşeronda, haradasa da 6 ərazidə. Deyək ki, Zığdadır, Bayıldadır, Nübar qəsəbəsindədir, Zəli gölündədir. Bunlar da mütəmadi həftədə bir dəfə, 10 gündən bir, bəzən elə ola bilir ki, gün aşırı, aktivlik əgər artarsa da orada müşahidələrimiz olur və onlar hamısı bizim jurnallarda qeyd olunur. Əzmən, Bayıl yamacında təhlükənin miqyası böyüyərsə, hansı əraziləri daha çox təhlükə gözləyir? Bayıl yamacında sürüşmə bugün, dünən baş verən ərazilər deyil. Statistik, yəni ədəbiyyatda olan hələ 1847-ci ildə orada sürüşmə prosesi baş verib. Onun da ardıcılıqla illərlə, axırıncısını mən sizə dedim, 2000-ci ildə orada baş verdi. Yəni onda həmin Bayıl yamacı bu qədər yüklənməmişdi deyək, orada infrastruktura yox idi, evlər yox idi, yaşayış da yox idi. Amma sürüşmə meyilli ərazi olduğuna görə orada baş verirdi. İndi orada da tək indi bizim bugün iş apardığımız yerdə deyil, əbədi məqbərənin yanıdır, Gülüstən saraydır, digər yerlərdə, digər qurumlar daimi müşahidələr aparılır. Reperlər qurulur orada, mayaklar qurulur. Onun ayın sonunda biz də məlumat olur onlardan. Yəni ki, həmin ərazilərdə teleqüllənin özüdür, vəziyyət stabildir. İndi hal-hazırda gedən proses bu lokal bir sahədir, hansı ki burada təxminən 7 hektara yaxın ərazidir. Orada yaşayış mövcuddur hal-hazırda? Hal-hazırda xeyir, orada 106 ev, hansı ki biz onları kontrollaşdırdıq, hansı təhlükəli risk olan əraziləri 106 ev düşürdü orada. O evlərin də, səhv eləmirəmsə, 6-sını kompensasiya verildi, digərlərinə də hələlik kirayədə qalmaq üçün ödəniş olunur. Ümumi bizim rəydən sonra onların yaşaması orada və yaxud da tamamilə köçürülməsi haqqında çox güman ki, qərar qəbul olunacaq. Ərazilərdə köklü dəyişiklik üçün nə etmək lazımdır? Hökmən, təbiətlə və yenə deyirəm, təbiətə mədəni münasibət olmalıdır. Olduqca təbiətə müdaxilə edirsən, sonra o səndən öz heyfini çıxır. Tikinti tikir. Məsələn, bizim otlaq sahələrimiz, yamaçlar. Yamaçlarda bunu saxlayan, sürüşməni erozyanın qarşısını alan onun kökləridir. Amma otarmalar o səhvkədə aparılır ki, hamısı, belə deyək də, səhra vəziyyətinə düşübdür. Bu, gələcəkdə aşınma gedir, eroziya gedir, bu proseslər gedir. Bir də tikinti apararkən hökmən mütəxəssislərin rəyi olmalıdır, arayışı olmalıdır, hökmən. Ki, gələcəkdə bu proseslər, yəni sabah soruşa bilətsinlər ki, kimlənsə də, və sən deyirdin, burada bu proses olmayacaq, niyə baş verdi? Mükəmməl yanaşmaq lazımdır ki, gələcəkdə vətəndaşların özləri xərcə düşməsinlər, əziyyət çəkməsinlər. Tikirlər, haradasa da, indi bizim Bayılı deyək, haradasa 106 ev, sənət, birində sənət vardı, səhv eləmirəmsə də, tikiblər. Kimsə indi o 90-cı illərdə vəziyyətin qarşıq olan vaxtı, indi əziyyət çəkir amma. Bir neçə avtomobil yollarında da sürüşmə aktivləşmişdir. Çökmələr də var idi, bəzi nəqliyyat, hərəkət istiqaməti olan yerlərdə çökmələr. Bəs bu nə ilə əlaqədərdir? Yəni, oradakı hansısa ağacı kəsmirlər, başqa bir insan faktoru yoxdur, müdaxilə yoxdur? Məsələn, mən sizə burada qeyd elədim Lənkəran-Lerik yolu, masallı yardımlı yolu. Bunlarda aprel ayının özündə də yeni lokal sürüşmələr baş verib. Həmin ərazilərdə yenə baş verib. Burada nədir? Yol çəkilərkən yamaç kəsilir. Bəzən yamacın hündürlüyü 3-5 metrə çatır. Bəzən 3-5 metrə. Yəni, sonradan buna müəyyən tədbirlər görmək lazım ki, onu bənd mi tikilsin qabağında, istinad divarları mı tikilsin ki, aşınma olmasın. Bu yamaç kəsildikdə istənilən maili yamaçlar bu proses aktivləşir. Bizim Qız Meydan Pirqulu yolu. Yeni çəkilmiş yoldur. Keçən orada 2-ci, 4-cü kilometrliyində çay istiqamətində demək olar ki, əksər yeri sürüşdü. İndi yeni yenə də Pirqulu dəmirçilər Şamaxıdan söhbət gedir və Laxıca yol çəkilir. O yolda da indi mətbuatda da verildi. Yol boyu bir neçə yerdə asfalt örtüyü tamamilə parçalandı. Şamaxı
Çaylı, Padar yolu, Hacı Qabul istiqamətində gedən yolda da, mətbuatda da gördünüz. Yenə orada da asfalt dörtü tamamilə parçalanıb. Mən belə tövsiyə edərdim, belə təklif edərdim. Bu işlər görülərkən, bütün işlərin əvvəlcə geologiyası öyrənilməlidir. Hökumət geologiyası öyrənilməlidir. Burada harada erozi prosesləri gedir, harada sürüşmələr var, tektonik çatlar haradadır. Ki gələcəkdə bunlar baş verməsin. Yoldu qaşıdın, quruntu üstündən asfaltı töktün, bu proses təbii ki baş verir. Bu çökmələr olur. İndi bizim son vaxtlar su basmalar artıbdır. Abşeronda bu qədər su basma prosesləri yox idi. Sual olunur, bunun səbəbi nədir? Niyə artdı birdən belə? Baş sizə saydım mən, Şura şəhərci idi, Savalandı, Qala qəsəbəsindədir, Binəqədi yaşayış masivi var, bir oradır, Məlik Aslanov küçəsidir. Zaburat Məhəmmədi gölü var, həmin ərazidir. Bunların hamısında suların səviyyəsi qalxıb, daş kərxanasıdır. Bizdə indi son aylarda bizə yenə müraciət olunur Bilgəhdən. Hansı ki dənizə baxan evlər var, orada maillik var dənizə tərəfdə. Amma evlərdə artıq rütubət əmələ gəlib, zizəmlərin müəyyənlərində sular var, vətəndaşlarda məktublar müraciət olunur. Bunlar artır, niyə artır görəsən? Səbəbi nədir? Birinci təbii ki yaşayış massivlərinin sayı həddən artıq artıbdır. İnsan artıbdır. Mən bayaqlar dedim ki, əsrin əvvəlində əgər 23 məntəqədə haradasa da sürüşmə prosesləri varsa da, bugün 400-dən çoxdur. Yəni, 20 dəfədən çox insanın təbiətə müdaxiləsi artıbdır və bu, bunun sayəsində baş verir. Digər də indi yol, bilirsiniz, yollar çəkilir, çox sayılı, bunlar gözəldir. Amma təbii haradasa da süzülmələrin nisbətən qarşısı alınır. Ona görə də su basmaların da artır. Həmişə təbii şəkildə özü süzülüb dənizə tərəf axıb gedərdi. İndi yol çəkilərkən təbii olaraq müəyyən qurunt götürülür, orada bərkitmə işləri apardır. Nisbətən də olsa bunun süzülmənin qarşısı da harcısı alınır. Ona görə bu su basmalar son vaxtlar daha çox alıb. 2016-cı ildə Kürdaxanı, Təcridxanası, onun ərazisində göl var. Məhəmmədi gölü, orada böyük ərazidir. Orada həmin Təcridxanaya gedən kommunikasiya xətləri var. 180 əcrli elektrik xətti var. Onlar göldən təxminən, biz söhbət elədik, 100 metr aralı, yəni qurusu olmayan yerinə çəkilibdir. Biz gedib baxanda o harcısı 50 metr sunu içərisində idi. Yəni su o qədər qalxmışdı və asfalt yola, Pirşağı istiqamətə gedən magistral yola arta çıxmışdı. Və gölün ətrafında olan evlərin əksəriyyətinin zirzəmləri suydu. Suyla dolmuşdu, ağcaqanad, çox şikayətlər. Biz bunu mətbuat vasitəsilə işıqlandırdıq, müvafiq orqanlara məlumatlar. Bunun birinci səbəbi bütün kanalizasiya suları hamısı axıdılırdı ora. Yəni insanların özü birbaşa. Orada böyük diametrli boru olmuşdu. Hansı ki Türkan istiqamətə gedən kanal var. Abşerondan Türkana gedən kanal var. Artıq su axıdılırdı ora. Onun ağız da tutulmuşdu, torpaq tökülübdü, kimi satılmışdı, nə olmuşdu. Yəni, axar var idi, bunun çıxarı yox idi sunun, harasa geçsin. Daimi dolurdu. Burada təbii olaraq ətraf evləri götürmüşdü. Dövlət müəyyən qərar qəbul etdilər, böyük yeni turba çəkildi. Orada dəmir yolunun altından su, artıq sular vuruldu kanala, indi səviyyə stabilləşib. Stabil vəziyyət. Yəni, insanların özü. İnsanların özü. İnsan faktoru, bəli. Mən bayaq sizə dedim ki, sürüşmələrin, yəni bu proseslərin baş verməsinin 80%-i, dünyada belədir, tək Azərbaycanda yox, 80%-i insan amili, antropogen amillə əlaqədar olan proseslərdir. Hər hansı bir hadisə baş verəndə, fərqi yoxdur, o hadisənin sonraki nəticəsinə olmasından asılı olmayaraq, bir məsuliyyət məsələsi də var. Siz dediniz ki, araşdırmalar aparılır, tutaq ki, bu ərazidə araşdırma aparılır və siz rəy vermişsiniz lazımi qurumlara ki, burada nə infrastruktur qurulmalı deyil, fərdi yaşayış evlərinin tikintisinə icazə verilməli deyil, başqa-başqa qadağalar var. Və sizin qurumlara təqdim etdiyiniz sənət də var ki, olmaz burada bu işləri görmək. Və o zaman o məsuliyyət kimin üzərinə çıxır? Məsələn, adətən orada ev tikən insanları günahlandırırlar. Amma insan orada çoxu öz başına ev tikməyib axı. Təbii. O fakt da var. Təbii sualdır, təbii sualdır. Mən belə, mən yenə dedim ki, bizim o xəritələr ki, atlas xəritələr tərtib etmişik, onlar bütün müvafiq icra strukturlarında var. Onu soruşmaq lazım müvafiq icra orqanlarından, o yerləri kimlər verir, o məsuliyyəti kim, onlar mən bilən cavab verməlidir. Bizim geoloji mühəndisik, biz geoloji rəy veririk ərazi haqqında, müfəssəl. Biz işimizi görürük və müvafiq, bir təqdim, bax indi buletin sizə deyirəm, bu bütün orqanlarda var və bizim saytlarda da var.
burada. Yəni sürüşmə ərazisi də, sürüşmə meyilli ərazisi də vətəndaş özü də savadlı olmalıdır, sabahsı günü əziyyət çəkməsin. Ən sonda əziyyətin, ziyanın çoxunu vətəndaşın özü çəkir. Çox sağ olun. Ətraflı məlumat üçün. Sağ olun. Təşəkkür edirəm. Bir daha Real Televiziyası izləyicilərinin diqqətinə çatdırıram ki, qonağımız Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin ekspedisiya rəisi Əziz Qaralov idi. Sağ olun.